Əhməd Əbulqeyd Azərbaycan da olmaqdan məmnunluğunu ifadə etdi. Ölkəmizdə və paytaq Bakıda gördüyü inkişaf proseslərinin onda dərində təəssürat hissiyyatı yaratdığını dedi. Qonaq Azərbaycanın əldə etdiyi nailiyyətlərin məs devletimizin başçısı tərəfindən həyata keçirilən uzaqgörən siyasətin nəticəsi olduğunu vurğuladı. Qlobal Bakı forumunda iştirakdan məmnunluğunu bildirən Əhməd Əbulqeyd forumun aktual mövzulara həsr olunduğunu və tədbir çərçivəsində maraqlı müzakirələrin aparıldığını qeyd etdi. Qonaq Azərbaycanla Ərəb dövlətləri liqası arasında əməkdaşlıq məsələlərinə toxundu. Prezident İlham Əliyev tarixin Azərbaycanın ərəb dövlətləri ilə sıx əlaqələrə malik olduğunu, ölkələrimizin ortaq dini dəyərlər və tarix əsasında bir-birinə bağlı olduğunu bildirdi. Dövlətimizin başçısı 2007-ci ildə ərəb dövlətləri liqasının baş qərargahına səfərini və ordakı görüşlərini xatırladı. Söhbət zamanı Azərbaycanla ərəb dövlətləri liqası arasında əməkdaşlığın inkişaf etdirilməsinə dair fikir mübadiləsi aparıldı. Sonda Əhməd Əbülqeyd ərəb dövlətlərinə liqası adından dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim etdi.